It's difficult really to say about the region because the region of Southern Caucasus consists of three countries. Bilirsiniz, region haqqında demək mənim üçün çətindir, çünki Cənubi Qafqaz bölgəsi 3 ölkədən ibarətdir. We can only observe the reciprocal relations with our neighbors in the South Caucasus of Russia. Azərbaycana gəldikdə isə çox şey dəyişməyib, çünki bizim Rusiya ilə münasibətlərimiz artıq tarazlaşdırılıb. Onlar bir-birimizin milli maraqlarının və əlbəttə ki, ərazi bütövlüyünün və suverenliyinin tanınmasına əsaslanır. Rusiya Azərbaycanın qonşusu və tərəfdaşıdır. Bizim nəzərə çarpan ticarət dövriyyəmiz, daşımalar infrastrukturuna aid bir çox layihələrimiz var. Bu xüsusən də indiki dövrə aiddir. Layihələr enerjinin inkişafına aidddir. Əlbəttə ki, mədəniyyət sahəsində çox vacibdir.